İnsanın insanlığı məhz nəfsə qarşı mübarizə ilə ölçülür. İnsan özünü nəfslə mübarizədə təsdiq edir və tapır. Peyğəmbərlərin də əsas missiyası insanları bu işə çağırmaq olub. Quran-ı Kərimə əsasən Allah öz elçilərini insanlara onun üçün göndərib ki, daxili gözəlliklər inkişaf etdirməyə yardım etsinlər. Belə ayələrdən biri hər həftə cümə namazında oxunan Cümə surəsindədir. Savatsız Ərəblərə özlərindən peyğəmbər göndərən odur. Bu peyğəmbər əvvəllər haqq yoldan açıq-aşkar azsalar da onlara Allahın ayələrini oxuyar, onları günahlardan, şirk və küfrdən təmizləyər. Onlara kitabı və hikməti öyrədər. Cümə surəsi 2-ci aya. Peyğəmbərlərin fəaliyyəti nəfslə cihad dəyərini yaşatmağa, insanlara bu işdə yardım etməyə yönəlir. Onların görəvi bizim daxili gözəlliklərimizi qoruyub inkişaf etdirməkdən ibarətdir. Nəfslə cihadın əhəmiyyətini başa düşdükdən sonra yaranan ilk sual bundan ibarətdir ki, mübarizə hardan başlamalıdır? İlk addım olduqca mühümdür, çünki hansı yola qədəm qoymağımızı məhz ilk addım müəyyən edir. İlk addım səhv olarsa, yanlış yol seçiləcək və məqsədə çatmaq mümkün olmayacaq. Əgər özül düzgün qoyulmasa, Onun üzərində qurulmuş bina ilk küləklə dağılacaq. Bu suala cavab tapmaq üçün peyğəmbərlərin öz missiyalarını necə başladıqlarına baxaq. İslam peyğəmbəri Məkkədəki Səfa dağının üzərinə qalxır və cemaatdan soruşur. "Əgər bu dağın arxasından üzərinizə qoşun gəldiyini xəbər versəm inanarsınızmı?" Peyğəmbər hələ Cəhiliyyət dövründə o qədər etibarlı və düz danışan insan kimi tanınırdı ki, ona Əmin ləqəbi verilmişdi. Mekkəlilər ona o qədər inanırdılar ki, sualı eşidən kimi düşməni qarşılamaq üçün əllərini silahı atıb dedilər. Əlbəttə inanar. Axı heç vaxt səndən yalan söz eşitməmişik. Allahın elçisi buyurdu: "Əgər mənə belə inanırsınızsa, bilin ki, qarşıdan gələn əzab barədə sizi xəbərdar edirəm." Peyğəmbər hər şeydən əvvəl cemaatı əzabla qorxutdu. Bu qorxutma Yüngül şok effekti verməli idi ki, insanlar bir anlıq da olsa öz həyatlarının mənası barədə düşünsünlər. Peyğəmbər öz təbliğatına xeyr əməllərə dəvətlə, mənəviyyat barədə mühazirələrlə, əxlaqi dəyərlər barədə moizələrlə başlamır. İnsanlar nəsihətlərdən doyublar. Xoş sözlər insanlara ciddi təsir etməyəcək. Həzrət Məhəmməd öz dəvətini nəsihətlə başlasaydı, Mühafizəkarlığın keşiyində duran sıravi bir ağsaqqal kimi görünəcəkdi. Elə bir ağsaqqal ki, danışdıqları ağıllı sözlərdir, amma maraqlı deyil. İnsanlara öz batinlərinə nəzər salmaq üçün təkan lazım idi. İnsanlar öz daxili durumlarından narahat olmaq üçün bir siqnala möhtac idilər. Peyğəmbər də Səfa dağında onlara bu siqnalı ötürdü. İman, din, mənəviyyat mən kiməm sualından başlamalıdır. İmansızlığın, mənəviyətsizliyin də səbəbi bu sualın insanda yaranmamasıdır. İslam terminologiyasında kafir sözünü eşitməyən yoxdur. Çox təəssüf ki, indi bu söz təkfircilik və radikalizm prizmasından başa düşülür. Kafir dedikdə ilk növbədə ağlımıza dinsiz birisi gəlir. Amma ərəb dilində kafir sözünün etimoloji mənası örtən, gizlədəndir. İslamdan əvvəlki dövrdə nə isə örtbasdır edənə ərəbcə kafir deyərdilər. İslam terminologiyasına bu söz dinsiz, imansız, Allahsız mənasına ona görə daxil oldu ki, kafir öz mənəvi tələbatını, daxili səsinə örtbasdır etmək istəyir. Ruhun səsinə tam ya qismən boğan kəs kafir olur. Hədislərin birində buyurulur: "Ruh narahatdır və haqqa qovuşmaqla aramlıq tapır. İlahi ruh insanı təbiə olaraq mənəviyyata, təkamülə ilhamlandırır." təkamül sözü altında nəyin başa düşüldüyü mühüm deyil. Əsas odur ki, kafir sadəcə qərar tapdığı nöqtədən tərpənmək istəmir. Yəni kafir mənənə təkmilləşmək istəməyən şəxsdir. Çünki təkamülünü istəməyən şəxs durğunluq vəziyyətinə düşür. Həqiqət və düzgünlüyü axtarmır, özünü yalanla bürüyür. Küfr öz təbiətini inkar etməkdir. Öz mahiyyətinə laqeydlikdir. Yeyib içib, nəsil artırmaqdan başqa ona heç nə lazım deyil. Beləcə öz narahatçılığına biganə qalıb ruhunun səsinə boğan şəxs kafir olur. O haqqdan üz döndərir. İman barədə sirətiplər uydurur. Bəs bu sirətiplər nədən ibarətdir? Bu barədə növbəti çarx